Xəbər verdiyimiz kimi, bu gün əfv sərəncamı imzalanıb. Əfvə düşənlər arasında AXÇP sədrinin müavini Fuad Qəhrəmanlı da var. Fuad Qəhrəmanlının həyat yoldaşı Zümrüd Yağmur əfv sərəncamı ilə bağlı fikirlərini Kanal 13 ilə bölüşüb. Salam, təbii ki, Fuad bəyin əgər azadlığa çıxmaq məsələsidirsə, təbii ki, Fuad bəyin azadlığa çıxmasına görə mən çox məmnun olmuşam, amma buna görə kimsəyə də təşəkkür etmək niyyətim yoxdur. Çünki tam günahsız insanın 3 il ömründən alıb, onun yalnız yazılarına görə azadlıqdan elib, sonra əfv fərmanı deyib, sanki bir cinayət edibmiş kimi, cinayət etməyən bir insanı əfv edirmiş kimi olmasına. Təbii ki, mən buna görə kimsəyə təşəkkür etmək niyyətim yoxdur və belə bir təşəkkürü də yəqin ki, kimsə məndən gözləməz. Həm yaxınlarım, doğmalarım, həm də müəyyən mənada hakimiyyətdəki insanlar. Amma Fuad bəyin təbii ki, haqq etdiyi azadlığa qovuşması mənim üçün məmnundur. Amma bir tərəfdən də bu müəyyən mənada bir buruqluq var. Çünki bilirsiniz ki, biz siyasi məhbus ailələrinin koordinasiya mərkəzi olaraq artıq bir ailə idik. Bu ailəmizin üzvlərinin bir çoxları hələ də həbsdədir.